uğrunda ölen varsa vətəndir. Bu deyim boşuna deyilməyib. Hər bir vətənini sevən insan torpaqlarının müdafiəsi uğrunda hər zaman canından belə keçməyə hazır olur. Necə ki, baş leytinant Ziya Həsənov kimi. Ötən gün cəbhənin Füzuli istiqamətində erməni silahlı birləşmələrinin təxribatının qarşısını alarkən Ziya Həsənov da şəhid olan qardaşları kimi irəli atıldı və ölümü belə gözə almadan düşmənin çoxsaylı canlı qüvvəsini məhv etdi. Ancaq çox təəssüflər olsun ki, yağı düşmənin atdığı güllələrdən biri də baş leytinantımıza tuş gəldi və o qəhrəmancasına şəhid oldu. Mərasimdə iştirak edən bərdəlilər hər şey vətən üçün, Qarabağ bizimdir, bizim olacaq şüarları ilə öz şəhidini son mənzilə yola saldı. Ziya Həsənov da digər şəhid olan döyüş yoldaşları kimi canı bahasına qoruduğu torpağa tapşırıldı. Şəhidin dəfnində də izdiham yaşandı. İnsan axını uşaqdan böyüyə hər kəs Bərdə rayonundakı şəhidlər xiyabanına axın etdi. Qəhrəmancasına döyüşən Ziya Həsənovun hərbiçi yoldaşları onun xatirəsi naminə havaya 3 dəfə yayılım atəşi açdı və Azərbaycanın himni səsləndirildi. Qeyd edək ki, bir ilə yaxındır ki, ailə həyatı quran şəhid hərbiçimiz bugünlərdə ata olacaqdı. Allah rəhmət eləsin. Ruziyə Rufulazadə, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.